أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وشفيع قلوبنا وعلة وجودنا محمد وعلى أهل بيته الطيبين الطاهرين المنتجبين المظلومين المكرمين الذين أصحب الله عنهم الرجس وطهرهم تطهيرا واللعن الدائم على أعدائهم ومخالفيهم ومنكر فضائلهم وغاصب حقوقهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك توعا وتمتعه فيها طويلا وحبلنا رأفته ورحمته ودعاءه وخيره. Aziz ve değerli izleyicilerimiz, bir daha sizleri hoş gördük. Allah'ın rahmeti, bereketi üzerinize olsun. Sizleri Zehra TV ekranlarından İmam Mehdi Kimdir programından hoş gördük. İlk önce yer üzerinin sahibi Allah'ın yer üzerindeki halifesi, bugünkü əza günleri münasibetiyle İmam Zamana sonra siz əzizlere bir daha tekrar olarak başsağlığı veririk. Ve verilişimizden önce bildiğiniz gibi İmam Hüseyin Aleyhisselam'ın müsibetine, o Hazretin başına gelenlere kısa da olsa işare edip sonra öz verilişimize kaydırdık. Əhməd ibn Hənbəl öz müsnədində ki, kitabın adı Müsned-i Əhməd ibn Hənbəl ki, Əhməd ibn Hənbəl öz müsnədində səhifə 83-də nəql edir, rivayəti gətirir və bu rivayət, əzizlər, bundan ibarətdir ki, mən bu rivayəti Əhl-i Xilafın kitabından oxuyuram və onlar özləri də təsdiq edirlər, qəbul edirlər ki, Kərbəla hadisəsi baş verməmişdən qabaq Həzrəti Əli əleyhissalam, Həzrəti Peyğəmbər xüsusən bu hadisəni xatırlayıb, bu hadisəni zikr edib və bu hadisəyə görə ağlayıb, gözlərindən yaş gəlib və bu hadisənin baş verməsin neçə il qabaq, bu hadisədən qabaq Hazreti Cebrail aleyhisselam Allah'ın peygamberine haber vermişti. Müsned-i Ahmed'de, Ahmed ibn Hanbel'de, sayfa 83'de Abdullah ibn Neca öz atasından nakledilir ki ennehu sar ma Ali aleyhisselam ve kana sahibi mutahharatihi. Ahmed ibn Hanbel öz müsnedinde Abdullah ibn Neca da öz atasından nakledilir. Abdullah ibn Neca'nın atası, yani Neca, Hazreti Ali aleyhisselamın yanında olan şəxslərdən idi ve Hazreti dəstəmaz alarken su getiren, su aparıp su getiren şəxslərdən idi. Bu öz kitabında deyir ki, bir gün Hazreti Ali aleyhisselam Sıffeyn döyüşünə gedəndə Neynəvadan keçdi, Kərbəla deyilən o məntəqədən keçdi. Fələmma haza Neynəvə və huvə muntalikun ilə Sıffeyn. Ki Sıffeyn döyüşünə gedəndə Neynəvadan keçəndə, yəni Kərbəlaya gəlib çatanda belə nida elədi. İsbir ya Əba Abdillah, İsbir ya Əba Abdillah, Beşəttil Fırat. İki dəfə Həzrət Əli Aleyhisselam uca səslə dedi ki, ey Əba Abdillah, ey Hüseyn, bu Fəratın sahilində səbr elə ki, sənin başı bu müsibət verib gələcək, sən bu Fəratın sahilində səbr elə. Ravi deyir ki, və maza, Həzrət Əli'dən soruşdum ki, bu necə olur ya, əmir əl-mümin. Belə buyurdu ki, Həzrət Əli Aleyhisselam, dəxaltu ələn nəbi zatə yəvmin və aynahu tafizan. Hazreti Ali aleyhisselam buyurur ki bu hadisi Ahmed ibn Hanbel öz müsnedində gətirir Peygamber İmam Hüseyin aleyhisselam hələ uşaq vaxtı olarkən onun başına gələn müsibətləri xatırlayır və gözlərindən yaş axır. Bir Hazreti Ali aleyhisselam belə buyurdu. Dəxaltu alən nəbi zata yevmin və aynahu tafizan. Bir gün Peygamberin yanına daxil oldum.
Gördüm ki peyğəmbərin gözlərindən yaş axır. Qultu ya nəbiyyəllah, əğzəbəkə əhədun, ma şə'nu əyneykə tafizan. Ya peyğəmbər, bəyəm səni bir nəfər qəzəbləndirib, sənin gözlərindən niyə yaş gəlir? Qal, peyğəmbər buyurdu ki, bəlqamə min indi Cibril qəbl. Ki bir az qabaq səndən yəni səndən bir az qabaq mənim yanımdan Cəbrail Allahın əzəmətli mələyi qalxdı fəhəddə səni innəl Hüseynə yuqtalu bi şəttil furad və mənə belə dedi ki ya peyğəmbər sənin ciyər parçan olan sənin əziz balan olan hansı ki peyğəmbər onun haqqında demişdi ki innəl Hüseynə misbahul huda və səfinətun nicat Hüseyn Hidayət çırağı və nicat gəmisidir. İnnəl Hüseynə minni və ənə min Hüseyn. Hüseyn məndəndir və mən Hüseynlənəm. Həqiqətən Cəbrail mənə bir neçə dəqiqə öncə dedi ki, İnnəl Hüseynə yuqtəli bi şəttil furad. Hüseyn Fərat sahilində qətlə yetiriləcək. Mən buna görə ağlayıram ki, onun başına bu zülümlər gələcək. Qal, bunu buyurdu Hazreti Ali Aleyhisselam. Fəqala həlləkə ilə ən əşummək min turbətihi. Sonra Peygamber mənə buyurdu ki, Cəbrail mənə dedi, istəyirsən mi onun türbətindən, onun paç torpağından sənə iylədim, yəni ki, sən onun paç torpağından qoxlayasan. Qal qultunəm, dedim bəli, fəməddə yədəhu fəqabəzə qabzətən min turabin. Bir əlin uzatdı Həzrəti Cəbrail və bir ovuc o Kərbəla torpağından götürdü. Fəətaniha fələm əmluk əyni ənfazəta ki o bir ovuc torpağı mənə verdi və bundan sonra bu torpağı görəndə və onun başına gələn müsibətləri mənə xatırlayanda mənim gözlərim istər-istəməz yaş axdı. Əzizlər, İmam Hüseyn Əleyhisselamın məclisləri bərəkətdir. Bu məclislər insana dünya və axirət xoşbəxtçiliyi qərar verir. Təəssüflər olsun, bugünkü gündə hələ də İmam Hüseyn əleyhissalama tutulan məclislərə irad edən şəxslər var. Və belə iddia edirlər ki, güya onlar ağıl sahibidirlər və nədir? Və bu sözləri ilə elə bilirlər ki, nəsə edəcəklər. Amma əsl həqiqətdə İmam Hüseyn Aleyhisselamın bu məclisləri Allah şuarlarındandır. Və zalikə və mən yuəzzim şəairəllah fə innəha min təqvəl qrub. O Allah şuarı ki, Allah deyir ki, kim Allahın şuarların diri tutarsa, bu onun təqvasının, qəlbinin təqvasından irəli gəlir. Həcc surəsində 32-ci ayəsində ki, bir neçə dənə əlamət var ki, Quran-ı Kərimdə, onlar Allahın şüarlarından, yəni nişanələrindən sayılır və o nişanələri diri tutmaq qəlbin təqvasından irəli gəlir və İmam Hüseyn əleyhissalamın məclisləri də həmin şüarların ən ümdəsindəndir. İmam Sadiq əleyhissalam bir gün səhabələrdən birindən soruşur ki, ətəclüsun və tuhəddisun, oturursuz və hədis danışırsınız, bir-birinizlə söhbət edirsiniz, məclis qurursunuz mu? Səhabələrin birindən soruşur. Səhabə deyir ki, bəli, yəbnə Rasulullah, bəli, belə edirik, ey Peyğəmbər övladı ki, İmam əleyhissalam buyurur ki, innə tilkəl məcalis uhibbuha, bu məclisləri tez-tez qurun, babam Hüseynə məclislər qurun ki, Həzrəti İmam Sadiq əleyhissalam Harun Məkfufa deyir ki, ənşidni, məni inşad elə, yəni o roza oxu, o məclislərdən oxu ki, Harun Məkfuf deyir ki, mən ənşəddühü, imama, belə desək, məclis qurdum, oxudum. İmam mənə buyurdu ki, la kəmatun şid ində qəbrih, necə onun qəbrinin yanında oxuyursan, qəbrinin yanında fəryadla nalə çəkərək oxuyursan, burada mənim yanında çəkinmə, xüsusi bir hala girmə, onun qəbrinin yanında necə oxuyursan, o cür oxu. İmam Sadiq əleyhissalam da bir gün soruşur ki, ətəclüsun və tuhəddisun, oturursunuz və məclislər qurursunuz mu? Ravvi deyir ki, bəli, yəbnə Rasulullah, qururuq. Dedi ki, innə tilkəl məcalis, uhibbuha. Həmin məclislərin bərəkəti var, həmin məclislərin mən sevirəm. Ki,
فَأَحْيُوا اَمْرَنَا bizim emirlerimizi diri tutun. فَرَحِمَ اللّٰهُ مَنْ اَحْيَا اَمْرَنَا Allah rahm eylesin o şəxslər ki bizim işlerimizi diri tutur. مَنْ جَلَسَ مَجْلِسًا yuhya fihi amrana lem yemut kalbehu yevme temutul kulub. Kim bir mecliste otururlar, hemen meclis biz ehli beytin faziletinden, kerametinden ve hususen bizim başımıza gelen zulüm, Seyyid-i Şühada İmam Hüseyin Aleyhisselam'ın başına gelen zulümler orada hatırlanırsa, kıyamet günü ki insanların ekseriyetinin kalbi ölecek, hemen günde hemen şahsın kalbi ölmez. Ki İmam Sadık aleyhisselamdan nəql olunur ki belə buyurdu mən zukirna ində fəfazət aynahu harramallahu vəchəhu aləmnar əgər bir nəfərin yanında biz əhl-i beyt zikr olunarıqsa Hüseyin ibn Ali'nin başına gələn zikr, müsibətlər zikr olunarsa fəfazət aynahu və bu müsibətlərə həmin şəxsin gözündən bir damcı yaş axarsa Harramallahu vechahu alennar. Allah həmin şəxsin üzün cəhənnəmə haram edir. Yəni həmin şəxsi cəhənnəmə atmaz. Əhl-Beyt əleyhissəlamın məclislərin diri tutmaq, ayaq üstə saxlamaq Allahın şüarlarının ayaq üstə saxlamaqdır. Hansı ki Allah Qur'an-ı Kerimdə deyir ki, həmin şüarları diri tutan şəxslərin qəlbinin təqvasından irəli gəlir. وَالْبُدْنَ جَعَلْنَاهَ لَكُمْ مِنْ شَعَائِرِ اللّٰهِ Ki Allah Həd Suresinin 36. ayəsində buyurur ki, وَالْبُدْنَ جَعَلْنَاهَ لَكُمْ مِنْ شَعَائِرِ اللّٰهِ Allahın şüarlarından biri də o dəvənin cümbəzidir ki, Allah onu öz şüarlarından, nişanələrindən qərar verir və deyir ki, bunu diri tutun. Buna çox ehtiram eləyin ki, Məkkə əhli ki, həcc eləyəndə o dəvə kəsəndə, o dəvənin o günbəzini çərtirlər, oradan biraz qan axıdırlar və onu nişanə əlamət olaraq qoyurlar, saxlayırlar və onu qurban kəsirlər, Allah da onu öz şüarlarından adlandırır. İmam Hüseyin əleyhissalam bir halda ki, öz canın və əhl-i beytinin canın ki, bu dinin, bu Allahın və Peyğəmbərin şəriətinin yaşaması üçün və insanların qiyamətə qədər Yezid bir kimi bir şəxsin insanlar üçün hakim olmayacağını və mümkün olmamasını insanlara çatdırmaq üçün öz canı və əhl-i beytinin canından keçdi. İmam Hüseyin əleyhissalam Muhammed Hənəfiyyəyə qardaşına məktub yazanda deyir ki, Ma xərəcdü bətran və la əşrən və la mufsidən və la zalimən. Ey insanlar, mən boş yerə, əbəs yerə, mən zülm eləmək üçün, bir fəsad eləmək üçün xaric olmamışam. İnnəmə xərəcdü li tələbil islah fi ümməti cəddi. Mən xaric olmuşam ki, öz cəddim Peyğəmbərin ümmətin islah eləyəm. Ən əmrə bil məruf və ənha ənil münkər. Ki onları əmr bil məruf eləyim, nəhyəz münkər. Yaxşı işlərə dəvət eləyim və pis işlərdən çəkindirim. Allahın höccəti öz canın fəda elədi, nədir? Bidət məhv olsun, Allahın dini ayaq üstə qalsın. Əgər imam bu cür öz canın fəda eləyirsə, görün bizim vəzifəmiz nədir? Ki İmam əleyhissalam buyurur ki, ədukum ilə kitabillə və sünnəti nəbiyyi. İmam Hüseyin əleyhissalam aşura günündə insanları haqqa dəvət eləyir. Deyir, ey insanlar, mən məqsədim sizlə vuruşmaq, sizi qətl eləmək deyil. Ən ədukum ilə kitabillə və sünnəti nəbiyyi. Sizi Allahın kitabına və Peyğəmbərin sünnəsinə dəvət eləyirəm. Fə innə sünnətə qəd umitət və ənnəl bidətə qəd uhiyyət. Ki bidət Allahın dinində olmayan şeylər ayaq açıb yerir. Allahın haqq sünnəsi, Peyğəmbərin sünnəsi dini amma ölüb. Mən istəyirəm öz canımı verməklə də olsa bunları diri tutum. Bugün bu məclislərə rişxənd eləyən, bu məclislərdən işgal eləyən ki, bu 1400 il bundan qabaq olan bir şeydir. Bunu niyə bu qədər xatırlayırsınız? Birinci səbəbi xatırlamağımız budur ki, İmam Hüseyin əleyhissalam ümumi bəşər bir hərəkət elədi. Nəinki xüsusən şiyələr üçün. Bütün dünyada ta qiyamətə qədər yaşayan insanlar üçün bir mesaj olaraq işarə verdi ki,
Haqla batil heç vaxt bir yerdə cəm olmaz. Və Saqifə əhli ki, Həzrət Əli əleyhissalamı evində saxlamışdı və insanlar cahiliyyətindən həmin batil şəxslərin ətrafına cəm olmuşdu. O Saqifə əhlinin məqsədi Yezid ibn Müaviyə kimi bir şəxsi Peyğəmbər minbərinə otuzdurub və insanların hakim qərar vermək idi və bunu da bacardılar. Həmin şəxs 3 gün Mədinə Peyğəmbərin hərəminə müqəddəs məzarına hörmətsizlik elədi, Mədinə əhlin öz qoşununa mübah bildi və qarət elədi, qadınların, malın, dövlətin hər bir şey. İmam Hüseyin əleyhissalam dedi ki, bu belə olmaz, bunun qabağında duran bir şəxs olmalıdır ki, İmam Hüseyin əleyhissalam öz canı ilə, qanı ilə da bunun qabağında durdu. Allah Peyğəmbərə keçmiş qovmların başına gələnlərdən danışır. Nəhnu naqussu aleyke ahsanul qisas. Ya Peyğəmbər, Yusuf surəsinin 3-cü ayəsində. Ya Peyğəmbər, biz sənə ən gözəl surətdə qissələr danışırıq. Allah keçmiş şəxslərin başına gələn müsibətlərdən, xəbərlərdən. Tilkəl Qur'an naqussu aleyke min anbaiha. Allah Ə'raf surəsinin 101-ci ayəsində deyir ki, ya Peyğəmbər, nəinki həmin şəxslər, biz bəzi qəryələrin, bəzi şəhərlərin başına gələn müsibətlərdən sənə danışırıq. Sən bunlardan vələqə caətun rusuluhun bil bəyinat ki, onlara Peyğəmbər biz açıq aşkar göndərirdik, amma onlar Peyğəmbəri təkzib eləyirdilər. La yuhibbullahil cəhrə bissu minəl qovl. Bir nəfərin başına gəl bir müsibət, bir nəfərə hörmətsizlik olarsa, onu çıxıb hər yerə car çəkməsi, danışması yaxşı deyil Qur'an-ı Kerimdən. La yuhibbullahil cəhrə bissu minəl qovl. Ki Allah pis işi cəhr eləmək, aydın şəkildə insanları dəyib danışmağı sevmir. İlla mən zulim. Yalnız o şəxslərdən xoş deyir ki, çıxasan, danışasan, müdafiə eləyəsən, bütün insanlara çatdırasan, mən zulüm. O şəxs ki, ona zülm olunub. Əzizlər, tarix boyu İmam Hüseyin əleyhissalamın başına gələn müsibət, zülm kimin başına gəlib? Bugün bizdən irad tuturlar ki, bunu niyə danışırsan? Biz İmam Hüseyinin başına gələn zülmləri danışırıq ki, Quran deyir ki, əgər kimin başına zülm gələrsə, Nisa surəsi 148-ci ayəsi, Allah onu xoşlayır ki, İstisna eləyir ki, gərək başına gələn şəxs, zülüm gələn şəxs öz zülümün, başına gələn zülümü danışsın ki, inna yevmel, ki, Həzrət Əli əleyhissalam Nəhcül-Bəlağədə buyurur ki, inna yevmel məzlum əşəddü min yevmil zalim. Məzlumun qiyamət günündə intiqam aldığı gün zalimin zülm elədiyi gündən daha şiddətlidir. Zülm olunan şəxslər öz haqların tələb eləməlidirlər və dünyaya car çəkməlidirlər. Bu məclislər İmam Hüseyin əleyhissalamın məclisi Allahın şüarlarındandır. Əzizlər, verilişimiz İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərif haqqında idi və o həzrətə bir neçə dəqiqəmiz qalıb inşallah işarə verəcək. Əhməd ibn İshaq deyir ki, Səmiətu Əbu Muhammed Əl-Həsən ibn Əliyyə Əskəri. Əhməd ibn İshaq deyir ki, mən İmam Həsən Əskəri əleyhissalamdan eşitdim ki, belə buyurur. Əlhamdülillahillazi lem yuxricni minəd dünya hətta əraniyəl xələfə min bə'di. İmam Zaman Allahın sonuncu höccətidir. 11-ci imam, İmam Həsən Əskəri əleyhissalamın oğludur. Əhməd ibn İshaq deyir ki, mən İmam Həsən Əskəri əleyhissalamdan eşitdim ki, bu cür həmd eləyir Allaha. Əlhamdülillahillazi həmd olsun o Allaha ki, ləm yuxric minəd dünya. Məni dünyadan xaric eləməyib, yəni məni öldürmədi, hətta əraniyəl xələfə min bədi. Məndən sonra yer üzərinin xəlifəsi kim olacaq, onu mənə görsətdi və mənim canımı aldı. Görün Allahın höccətinə xidmət eləmək, o həzrətin məhzərində olmaq, onu görmək nə boyda şərəfdir, nə boyda imtiyazdır ki, İmam əleyhissalam öz oğlu haqqında deyir ki, həmd olsun Allaha ki, məndən sonra Allahın höcəti olan mənim oğlumu mənə görsətdi və məni dünyadan apardı. Əşbəhun nas bi Rəsulillah xəlqən və xulqən. Hansı ki Allahın höcəti yaranış və əxlaq baxımından
Peyğəmbərə ən çox oxşayan şəxsdir. Yəhfəzuhullah təbarəkə və təala fi qeybətihi. Allah onu qeybətində qoruyacaq, summa yuzhiruhu, sonra ona izin verəcək. O zahir olacaq, zuhur eləyəcək. Fəyəmləul ərzə ədlən və qistən kəla, kəma muliət, cəvrən və zulma. Şeyh Səduq rəhmətullahi aleyh Kemalüddin'de getirir ki, Allah ona izin verecek, zuhur eləyəcək ve Allah onun vasıtasıyla yer üzerinin hakkına bərqərar eləyəcək. Her bir ilahi hüccətin möcüzəsi olduğu kimi, ki imamların öz möcüzəsi var, peyğəmbərlərin öz möcüzəsi var, Allah'ın sonuncu hücceti, İmam Zamanın da özünə məxsus möcüzələri var. Həmin möcüzələrdən biri de Həkimə, İmam Həsən Əsgəri əleyhissalamın bacısı nəql eləyir ki, belə buyurdu. Dəxəltu əla Əbi Muhammed əleyhissalam. Mən İmam Həsən Əsgəri əleyhissalamın qardaşımın yanına daxil oldum. Bədə ərbəin yevmən min viladəti Nərciz. Ki, xanım Nərcisin doğuşundan, yəni dünyaya gətirdiyi uşağıdan 40 gün sonra. Yəni İmam Zaman dünyaya gəlmişdi və mən 40 gün sonra qardaşımın evinə getdim. Fəiza Mövlana sahibu zaman yemşi fiddar. Gördüm ki 40 günlük uşaq olmasına baxmayaraq Allah'ın sonuncu hücceti İmam Zaman yerdə, evdə yeriyir. Hərəkət edir. Fələm ərə lügətən əfsəh min lügətihi. Mən o günə qədər onun dili kimi daha fəsih, daha dəqiq ki, ərəb dilində danışan bir şəxs görməmişdim. Ki, 40 günün uşağı olmasına baxmayaraq, gördüm ki, çox fəsih halda danışır. Fətəbəssəmə Əbu Muhammed əleyhissalam fəqal. Həkimə xanım deyir ki, mənim qardaşım İmam Həsən Əsgəri təbəssüm elədi və dedi, İnna məaşirul əimmə nənşəu fi yevmin kəma yənşəu qeyruna fi sənətin. Biz Əhl-i Beyt bir gündə inkişaf eləyirik. Necə bizdən başqalar bir ildə nə formada, nə surətdə inkişaf eləyirlərsə, o inkişafı biz bir gündə inkişaf eləyirik ki, bu Allahın bizə lütfüdür. Qalət ki, Həkimə xanım deyir ki, Summa kuntu bədə zalik əsəl Əba Muhammed ənhu. Bunu görəndən sonra tez-tez qardaşımdan o qulam haqqında, Allahın sonuncu höcəti haqqında ki, mənə başa salmışdı, məndən sonra xəlifə budur, onun haqqında tez-tez soruşurdum. Fəqalə istəvdə'nahu əlləzi istəvdə'athu Ummu Musa vələdəha. Biz onu əmanət olaraq gizlətmişik. Necə ki, Musa peyğəmbərin anası onu gizlətmişdi ki, İmam Zamanın haqqında da Hz. Musa'dan sünnə var, Hz. Musa'nın da qeybəti var idi. Hz. Yusif'dən sonra ki rivayətdə var, İmam Baqir əleyhisselam buyurur ki, Hz. Musa'nın qovmu 400 il Hz. Musa'nın zuhurunu gözlədiyi, İmam Zamanın da qətlə yetirilmə qorxusu olduğuna görə Allah onu İlahi höccətin vasitəsilə qeybə çəkmişdi. İmam Həsən Əsgəri əleyhissalam bacısına deyir ki, İstəvdə'nahu əlləzi istəvdə'athu Ummu Musa vələdəha. Necə ki, Musa peyğəmbərin anası Firavunun zamanında, Bəni İsrail zamanındakı Firavun hər bir qadının üzərində bir başçı qərar vermişdi ki, o qadın uşaq dünyaya gətirəndən sonra onu öldürsün. Onu necə gizlətmişdi, onu tabuta qoymuşdu, suya qoymuşdu. Biz de onu elə gizlətmişik Allahın əmriyle. Aziz ve değerli izleyicilerimiz, gelen verilişlerde görüşene dek. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.